الله أكبر الله أكبر. Möhtərəm müsəlmanlar, Allah Teala bizi şək şübhəsi olmayan o gündən, qiyamət günündən, uşaqları, saçları ağarmış qocalara döndərən gündən qorxudaraq çəkindirmişdir. O gün həşr günüdür. O gün qiyamət günüdür. O gün bəzi üzlər ağaracaq və bəzi üzlər isə qaralacaqdır. O gün həsrət, peşmançılıq günüdür. O gün göylər, yerlər başqa yerlərlə, göylər başqa göylərlə əvəz olunacaqdır. O gün necə ki Allah Teala buyurur: "Yevmə tecidu kullu nefsin ma amilet min hayrin muhdara ve ma amilet min su tawaddu law anna baynaha ve baynahu amadan ba'ida." O gün hər kəsin etdiyi yaxşı və pis əməllər qarşısına gətiriləcəkdir, qarşısında görəcəkdir və özü ilə günahlarla arasında uzaq bir məsafənin olmasını istəyəcəkdir. Özü ilə günah etdiyi günahlar arasında uzaq bir məsafənin olmasını arzulayacaqdır. Təvaddu ləv ənnə beynəhə və beynəhu əmədən bəidə. Yəvmə idin tu'radunə lə təxfə minkum xafiyə. O gün siz Rəbbinizin qarşısına gətirəcəksiniz və sizin heç bir sirriniz ona gizli qalmayacaqdır. Və o günü, o gün elə bir gündür ki, onun müddəti 50 min ilə bərabərdir. Allah Teala bu günlə bizi qorxudaraq xəbərdar etmişdir. Və həmçinin bu barədə səhih sünnədə Peyğəmbər sallallahu aleyhi və səlləmdən onun dəhşətləri haqqında xəbərlər gəlmişdir. Necə ki səhih Buxarıda Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: "Ya'raqun nasu yawmal qiyamati hatta yadhhaba 'araquhum fil ardi 70 zira'a və yuljimuhum hatta yabluğa adanuhum." O günü qiyamət günü insanlar tərləyəcək və onların təri 70 dirsək yerin içərisinə gedəcəkdir. Və hətta insanlar günahlarına görə tərin içərisində olacaq və bəziləri də tərin içərisində boğulacaqlar. Və Peyğəmbər sallallahu aleyhi və səlləm o günün şiddətini bəyan edərək və həmçinin insanlara üz verəcək müsibəti bəyan edərək bildirmişdir. يَجْمَعُ اللّٰهُ يَوْمَ الْقِيَامَةِ الْاَوَّلِينَ وَالْآخِرِينَ ف۪ي صَعِيدٍ وَاحِدٍ. Allah Teala qiyamət günü birinciləri və axırıncıları bir düzənliyə, bir yerə toplayacaqdır. فَيُسْمِعُهُمُ الدَّاعِ وَيَنْفُذُهُمُ الْبَصَرُ وَتَدْنُ الشَّمْسِ. Və o gün əgər bir çağıran, carçı çağırdığı zaman onun səsini hər kəs eşidəcək və göz hər şeyi görəcəkdir və günəş də yaxına gələcək. Fəyəbluğun nəsə minəl qammi vəl kar mə lə yutiqunə və mə lə yəhtəmilun. İnsanları dözülməz dərəcədə dərd qəm bürüyəcəkdir və onlar bir-birlərinə deyəcəklər: "Ələ tərəvnə mə əntun fi?" Siz düşdüyünüz vəziyyəti, halı görmürsünüzmü və bundan ötürü şəfaətçi, vasitəçi axtarmırsınızmı? Və onlar deyəcəklər: "Gedin Adəm peyğəmbərin yanına." Və Adəm peyğəmbərin yanına gələcəklər. Və bu hədis tam şəkildə Səhih Müslimdə keçir və bu hədisdə insanlar peyğəmbərlərin və xüsusilə də qətiyyət sahibi olan rəsulların yanına gələcəklər ki, o günün dəhşətindən xilas olmaq arzusu ilə, ümidi ilə. Və artıq o gün günəş yaxınlaşacaq, başlarının üzərində mil miqdarında olacaqdır və onların təri yerin içərisində 70 ərşin girəcək, 70 dirsək və insanlar tər içərisində boğulacaqlar. Hətta cəhənnəmin bahasına belə onlar o günün dəhşətindən xilas olmaq arzusunda olacaqlar və buna görə onlar peyğəmbərlərin yanına gedəcəklər və o dəhşətli gündə carçı çağıraraq deyəcəkdir: "Liyəzhəb kullu qavmin ilə mə kənu yəbudun." Hər bir qövm, hər bir tayfa ibadət etdiklərinin yanına getsin. Xaça ibadət edənlər xaçla birgə olacaq, bütə ibadət edənlər bütlərlə birgə olacaq və başqa ilahlara ibadət edənlər ibadət etdikləri ilahlarla birgə olacaqdır. Və nəhayət sonda Allaha ibadət edən yaxşı və pis insanlar və əhli kitabdan da bəzi qalıqlar qalacaqdır. Sonra cəhənnəm sərab şəklində gətiriləcəkdir. Cəhənnəm gətiriləcək və onlara sərab kimi, yəni səhrada necə ki qızmar isi olduğu zaman, uzaqdan baxdığın zaman su göründüyü kimi cəhənnəm də onlara su kimi görünəcəkdir.
və yahudilərə deyiləcəkdir ki, siz nəyə ibadət edirdiniz? Onlar deyəcəklər ki, biz Allahın oğlu Üzeyrə ibadət edirdik. Və onlara deyiləcəkdir ki, yalan deyirsiniz, Allah Teala özünə evlad və yoldaş götürməmişdir. Fəmə turidun, onlara deyiləcəkdir ki, nə istəyirsiniz? Onlar deyəcəklər ki, bizə su verməyini istəyirik. Və onlara deyiləcəkdir ki, gedin sudan için. Və onlar cəhənnəmə tərəf getdikləri zaman artıq bir-bir cəhənnəmə töküləcəklər. Və bu da sonda yahudilərin məskənidir. Sonra xristiyanlara deyiləcəkdir. Mə kuntum təbudun, siz nəyə ibadət edirdiniz? Onlar deyəcəklər ki, biz Allahın oğlu Məsihə ibadət edirdik. Onlara deyiləcəkdir ki, yalan deyirsiniz. Allah Teala özünə yoldaş və övlad götürməmişdir. Və onlara deyiləcəkdir ki, nə istəyirsiniz? Və onlar da deyəcəklər ki, bizə su verməyinizi istəyirik. Və həmçinin onlar da içməyə getdikləri zaman cəhənnəmə töküləcəklər. Və həmçinin o dəhşətli gün Allah Teala hər kəsi arasında tərcüməçi olmadan danışdıracaqdır. Özü ilə onun qul arasında tərcüməçi olmadan onu danışdıracaq və qul sağına baxdığı zaman etdiyi əməlləri görəcək və soluna baxdığı zaman etdiyi əməlləri görəcək, qarşısına baxdığı zaman görəcəkdir cəhənnəm onu qarşılayıb və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən istata'a minkum ən yəqiyə vəcəhəhu harran nər وَلَوْ بِشِقِّ تَمْرَةٍ فَلْيَفْعَلْ Sizdən biri üzünü cəhənnəmin hararətindən, xurmanın yarısını belə verərək qurtara bilirsə bunu etsin. Və o gün insanlar tayfalara, dəstələrə, siniflərə bölünəcək və bunlardan gəlin bəzilərini ərz edək və Peyğəmbər sallallahu aleyhi və səlləm Qur'anı daşıyanlar, Qur'anı əzbərləyənlər barəsində buyurur ki, yu'tə bil Qur'an yevməl qiyaməti və əhlihi ləzinə kənu yə'məlunə bihi. Qiyamət günü Qur'an və Qur'ana əməl edən onun əhli gətiriləcəkdir. Və onların önünə Bəqərə və Əli İmran surəsi keçəcək və Peyğəmbər sallallahu aleyhi və səlləm bunlara misal gətirir, yəni Bəqərə və Ali İmran surəsinə kəənnəhumə ghamamətən av zullətəni səudəvəni beynəhumə şərəq av kəənnəhumə hizqani min tayrin savaf tuhəccəni an sahibihimə. Yəni Bəqərə və Ali İmran surəsi bulud şəklində, qara bulud şəklində və yaxud səf-səf göydə uçan quşlar toplumu şəklində sahibləri üçün, yəni mübahisə edəcəklər, yəni onlar üçün şəfaət edəcəklər. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İqra'u surətəl-Bəqara, fə innə əxzəhə bərəkə və tərkəhə həsrə və lə təstəti'uhə əl-Bətələ, yəni əs-Səhərə. Bəqərə surəsini oxuyun. Çünki onu əldə etmək, onu əzbərləmək bərəkət və onu tərk etmək həsrət, peşmançılıq və peşmançılıqdır və sehirbazların da ona gücü yetmir. Oruc əhli barəsində Peyğəmbər sallallahu aleyhi və səlləm Rəbbindən rivayət edərək buyurur ki, "Ləxalufu fəmus saimə atyabu indallahi yevməl qiyaməti min rihil misk." Qiyamət günü oruc tutan insanın ağzından gələn qoxu mis qoxusundan daha pak, daha təmiz olacaqdır. Həcc əhli barəsində Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Arafada dayanarkən bir kişi dəvəsindən düşərək və yaxud dəvəsi onu düşürür və onun sayəsində ölür və Peyğəmbər sallallahu aleyhi və səlləm onun haqqında buyurur ki, İğsiluhu bimə'in və sidrin və kəffinuhu fi thəubey, onu suyla və sidirlə yuyun və onu öz paltarında kəfənləyin və lə tuhannituhu və lə tuxammiru rəsə, ona ətir vurmayın və onun başını örtməyin. فَإِنَّ اللّٰهَ يَبْعَثُهُ يَوْمَ الْقِيَامَةِ مُلَبِّيَ Allah Teala onu qiyamət günü təlbiyə etdiyi halda dirildəcəkdir. Həmçinə Allah Teala Allah yolunda vuruşanlar, yaralananlar haqqında buyurur ki, مَنْ قَاتِلَ ف۪ي سَب۪يلِ اللّٰهِ مِنْ رَجُلٍ فَوَاقَ نَاقَ وَجَبَتْ لَهُ الْجَنَّةِ Əgər bir kimsə Allah yolunda dəvənin sağıldığı müddət qədər vuruşarsa, ona cənnət vacib olar. وَمَنْ جُرُحَ جُرْحًا ف۪ي سَب۪يلِ اللّٰهِ تَجِيُوا يَوْمَ الْقِيَامَةِ كَأَغْزَرِ مَا كَانَتْ لَوْنُهَا الزَّعْفَرَانُ وَرِيحُهَا الْمِسْكُ Və həmçinin Allah yolunda yaralanarsa qiyamət günü onun yarasından qan axar, rəngi zəfəran rəngi və qoxusu isə müşk qoxusu verər.
və qiyamət günü müəzzinlərə gəldikdə isə Peyğəmbər sallallahu aleyhi və səlləm müəzzinlər barəsində buyurur ki, "Əl-müəzzinun atvalun nasi a'naqan yawmal qiyama." Qiyamət günü müəzzinlər insanlar içərisində ən uzun boynu, yəni boğazı olan kimsələr olacaqlar. Yəni qiyamət günü insanlar tər içərisində boğulduqları zaman, yəni müəzzinlər o dərddən uzaq olacaqlar. Və qiyamət günü insanlar tər içərisində boğulduqları zaman, o şiddətli dərd içərisində olduqları zaman bəzi insanlar olacaqlar ki, onlar Allahın kölgəsində kölgələnəcəklər. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Səbətun yudulluhumullahu fi zillihi yəvmə la zillə illə zillu. Yeddi sinif insan vardır ki, heç bir kölgənin olmadığı bir vaxt Allah Teala onları öz kölgəsində kölgələndirəcəkdir. Onlardan birincisi İmamun Adil. Adil, ədalətli patişahdır. İkinci, şəbbun nəşə fi ibadətillah. Allaha ibadətdə, itaətdə böyüyən cavan. Və rəculun zəkərəllaha fi xalain fəfadat aynəh. Üçüncü isə o insandır ki, o kəsdir ki, təklikdə Allahı anaraq gözlərindən yaş axan kimsədir, ağlayan kimsədir. Və rəculun qalbuhu muallakun bil məsəcid. Və dördüncü isə qəlbi məscidlərə bağlı olan kimsədir. Və rəculəni təhabbə fillah. Beşinci isə Allah üçün bir-birlərini sevən, Allah üçün bir araya gəlib, bir yəni aralaşan kimsələrdir. Və rəculun dəətü imraatun zətü mansibun və cəməl ilə nəfsihə fəqali inni əxafullah. Altıncı isə vəzifə sahibi olan gözəl qadın onu özünə tərəf çağırdığı zaman mən Allahdan qorxuram deyən kimsədir. Yeddinci isə rəculun təsaddaqə bi sadaqə fəəxfə həttə lə tə'ləmə şiməlhu mə sanaət yəminuh. O sədəqə verən kimsədir ki, o qədər gizli verir ki, sağ əlin verdiyini sol əli bilmir. Həmçinin qiyamət günü Allahın kölgəsində kölgələnən kimsələrdən İnnallaha yəqul yəvməl qiyamə. Peyğəmbər s.ə.v. buyurur ki, Allah Teala qiyamət günü deyəcəkdir. Əynəl mütəhəbbunə bi cəlali. Hardadır mənim cəlalım üçün bir-birlərini sevənlər. Əl-yəvmə uzilhum fi zilli yəvmə la zillə illə zilli. Bugün mən onları, mənim kölgəmdə heç bir kölgə olmadığı bir vaxt öz kölgəmdə onları kölgələndirəcəyim. Və həmçinin mən anzara mu'siran və vəzəaləhu azalləhullahu yəvməl qiyaməti təhdə zilli arşihi yəvmə la zillə illə zillu. Əgər bir kimsə çətinlikdə olan bir insana möhlət verərsə, yəni borc altında basılan bir kimsəyə möhlət verərsə və yaxud onun borcundan keçərsə, Allah Teala qiyamət günü heç bir kölgənin olmadığı bir vaxt ərşin kölgəsində onu kölgələndirəcəkdir. Həmçinin başqa hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: "Əl-muslimu axul muslim, la yuzlimuhu və la yuslimuhu, və men kana fi hajati axihi kana Allah fi hajati." Müsəlman müsəlmanın qardaşıdır. Ona zülm etməz, onu təslim etməz. Əgər bir kimsə qardaşının ehtiyacında, köməyində olarsa, Allah Teala da onun ehtiyacını ödəyər. Və mən farraca an muslimin kurbatan farracallahu anhu kurbatan min kurubati yawmil qiyama. Əgər bir insan bir müsəlmanın çətinliyini aradan qaldırarsa, Allah Teala onun qiyamət çətinliklərindən birisini aradan qaldırar. Və mən satara muslimen satarahullahu yawmil qiyama. Əgər bir kimsə bir müsəlmanı örtərsə, Allah Teala qiyamət günü onu örtər. Yəni bura örtmək deyildiyi zaman həm maddi tərəfdən paltar yoxdursa paltar vermək və həmçinin mənəvi tərəfdən eybini, günahını örtər, onu rüsvay etməz. Həmçinin o dəhşətli gün Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: "Mə şeyun əfqalə fi mizanil mu'min yawməl qiyaməti min xuluqin hasan." Qiyamət günü tərəzidə gözəl əxlaqdan daha ağır gələn bir şey olmayacaqdır. Gözəl əxlaqdan daha ağır gələn. Və həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm qız uşaqlarını tərbiyə edənlər, onları böyüdüb qoya başa çatdıranlar barəsində buyurur ki: "Mən alə cariyətəyni, bintəyni sagirətəyni av əmətəyni məmlukətəyni hətta təbluğa ca'a yawmal qiyamati qiyamati ana wa huwa wa damma asabi'ahu sallallahu alayhi wa sallam." Əgər bir kimsə iki quz uşağını böyüdərsə, həddi buluğa çatana qədər, o qiyamət günü mənimlə barmaqlarını birləşdirib belə olacaqdır, yanaşı olacaqdır. Və bu da qız ataları üçün bir təsəllidir. Və onlar da bilməlidirlər ki, qızları tərbiyə etməyin bu da əcrindən bəzisidir. Ona görə oğlan övladı istəyən bir ata
qız uşağı dünyaya gəldiyi zaman kədərlənməsin. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Mən şəbə şeybətəni fil İslam kənnət lehu nuran yevməl qiyamə." Əgər bir insanın İslamda saçı ağararsa, bir kimsənin saçı İslamda ağararsa, İslamda qocalarsa, o saçlar qiyamət günü onun üçün bir nur olar. Başqa bir hədisdə yenə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Mən kəzəmə qeyzan və huva yəstəti'u an yunfizəhu da'ahu Allahu yevməl qiyaməti alə ruusil xalaiq hattə yuxeyyirəhu fi eyyil huril inişə." Əgər bir insan qəzəbləndiyi zaman qəzəbini həyata keçirməyə, yerinə yetirməyə qadir olduğu halda qəzəbini boğarsa, Allah Teala qiyamət günü insanların qarşısında istədiyi cənnət qadınlarından seçmək hüququnu ona verər. Və həmçinin başqa rəvayətdə, əgər bir kimsə Allah üçün təvazökarlıq olaraq libası tərk edərsə, Peyğəmbər sallallahu əleyhi və səlləm bunu buyurur, ona geyinməyə qadir olduğu halda da'ahullahu yawmal qiyamati ala ru'usi xalaiq hatta yukhayyirahu min ayyi hulal iman sha'a yalbasuha. Allah təala qiyamət günü ona həmçinin seçim verər, istədiyi iman bəzəklərindən istədiyini seçərək geyər. Və həmçinin qiyamət günü pis insanların, şər insanların və həmçinin günahkarların da sinifləri olacaqdır. Görəsən onların halı necədir? Allah Teala zəkatı verməyənlər, malının zəkatını verməyənlər haqqında Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Mən ətəhullahu mələn fələm yuəddi zəkatəhu, muthilə lehu məluhu yevməl qiyaməti şücən aqra." Allah Teala bir kimsəyə mal verərsə, əgər o insan malının zəkatını çıxartmazsa, o malı, o insanın malı, zəkatı çıxarılmayan mal qiyamət günü ilana çevrilər. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm deyir: "Əqra", yəni zəhərinin çoxluğundan tükləri tökülmüş əzəmətli ilana çevrilər, gözlərinin üstündə qara nöqtələr olar və çənəsi ilə onu tutaraq deyər ki: "Ənə məluk, ənə kənzuk, mən sənin malınam, mən sənin xəzinənəm." Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem Əl-i İmran surəsi 180-cı ayəni oxudu: "Vələ yəhzəbənnəl-ləzînə yəbxalûnə." O kəslər ki, Allahın verdiyindən xəcləmirlər, sərf etmirlər, onlar özlərinin xeyrinə olacağını, yəni zəkatını çıxartmırlar, özlərinin xeyrinə olacağını sanmasınlar. Və həmçinin qiyamət günü günahlardan valideynlərinin üzünə ağ olan kimsənin halına gəldikdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki: "Sələtətun lə yanzurullah əzzə və cəllə iləyhim yəvməl qiyamə." Üç kimsə vardır ki, Allah Teala qiyamət günü onların üzünə baxmaz. Onlardan birincisi əl-aquni valideyhi, valideyni üzünə ağ olandır. Yəni fikirləşin ki, Allah Teala ona baxmaz. Yəni Allah Teala'nın baxmasına layiq kimsə deyildir. Lə yanzurullah iləyhim yəvməl qiyamə əl-aquni valideyhi. Allah Teala onlara baxmaz. Onlardan birincisi valideyn üzünə ağ olanlar. Yəni dövrümüzdə də valideynlərin üzünə ağ olanlar nə qədər çoxdur. İkinci isə valmaratul mutaraccilə, kişilərə oxşayan qadındır. Üçüncü isə vəddəyyus, dəyyusdur. Dəyyus da o kimsədir ki, ailəsinə qarşı qısqanclığı, qeyrəti olmayan bir kimsəyə deyilir. Yəni, öz ailəsində yəni xubsu, xəbisliyi, çirkinliyi etiraf edən, qabul edən kimsədir. Allah Teala qiyamət günü ona da baxmaz. Və qiyamət günü riyakarın halına gəldikdə Peyğəmbər sallallahu aleyhi və səlləm əzəmətli bir hədisdə buyurur ki: "İnna Allaha təbarəkə və təala izə kana yawməl qiyaməti yənzilu iləl ibadi liyaqdiyə beynəhum və kullu ümmətin cəfiyə fəəvvəlu mə yud'a bihi raculun cəmə'al Qur'an." Yəni qiyamət günü Allah Teala insanlar arasında hökm verdiyi zaman bütün ümmətlər diz çökmüş halda olacaqlar. Onlardan birincisi çağırılacaq, çağırılanlar içərisində birincisi Qur'anı cəm edən, Qur'anı əzbərləyən, başqa rəvayətdə isə Qur'anı öyrənib öyrədən kimsə olacaqdır. Və ikincisi isə Allah yolunda vuruşan kimsə, üçüncüsü isə malı çox olan kimsədir. Allah Teala ona, Qur'an oxuyana öz nemətlərini tanıtdırdıqdan sonra onların hamısına və deyəcəkdir ki: "Ələm uəllimkə mə ənzəltu alə rasulim." Əgər mən sənə
Rasuluma nazil etdiyimi öyrətmədimmi? Deyəcəkdir, bəli, ey Rəbbim, öyrətdin. Fəmədə amiltə fīmə alimt. Allah Teala deyəcəkdir ki, bildiyinə nə əməl etdin? Və o da deyəcəkdir ki, əqumu bihi ənə əl-leylə və ənə ən-nəhar. Gecə və gündüz mən onu oxuyaraq əməl etdim, onu öyrəndim, başqasını öyrətdim, sənin üçün Quran oxundum. Allah Teala deyəcəkdir ki, sən yalan deyirsən. Və mələklər də deyəcək ki, yalan deyirsən. Sən istədin ki, bununla sənə qari deyilsin, qari filan kəs deyilsin. Sən öyrəndin, öyrətdin ki, sənə alim deyilsin deyə öyrətdin. Və sonra artıq istədiyinə çatdın, sonra əmr olunacaqdır ki, o üzü qoylu cəhənnəmə sürüklənsin. Və həmçinin o Allah yolunda vuruşan belə və ona deyiləcəkdir, sən nə üçün vuruşdun? Deyəcəkdir, sənin yolunda vuruşdum. Deyəcəkdir, yalan deyirsən, sən vuruşdun ki, sənə qəhrəman, cürətli, qorxmaz desinlər deyə. Və həmçinin mal xərcləyənə gəldikdə ona da deyiləcəkdir ki, sən nə üçün malı xərclədin, sənin yolunda xərclədim, sənin sevdiyin hər bir yolda mən o malı xərclədim dediyi zaman deyiləcəkdir ki, yalan deyilsən, sən xərclədin ki, sənə səxavətli və cömert deyilsin. Allah Teala Hud surəsində buyurur ki, mən kənə yuridul həyətə dünya və zinətəhə nüvaffi iləyhim əmələhum fiyhə və hum fiyhə lə yubxasun. Kim ahirətdən vaz keçib dünya həyatını, dünyanın bərbəzəyini istəyərsə, biz əməllərinin əvəzini onlara dünyada ikən verərik. Yəni sağlamlıq, oğul-uşaq, mal-dövlət verərik. Və hum fihə lə yuxasun. Onlara bu baxımdan onlara heç kəs heç nə əskilməz. Ulaikəllədin leysə ləhum fil axirəti illənnar. Onların qiyamətdə oddan başqa heç bir payı olmayacaqdır. Və həmçinin özünü atasından başqasına mənsub edən barəsində Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Mən iddə ilə qeyri əbihi fə aleyhi lə'nətullahi vəl mələikəti vən nəsi əcməin. Əgər bir kimsə özünü atasından qeyrisinə mənsub edərsə, ona Allahın, mələklərin, bütün insanların lənəti vardır. Lə yəqbəlullahu minhu yəvməl qiyaməti sarfən və lə ədlə. Allah Teala qiyamət günü onun nə fərz əməlini, nə də nafilə əməlini qəbul edər. Bəzi görüşlərə görə, yəni onun tövbəsini və yaxud da fidyəsini qəbul etməz. Allah Taala'dan istəyirəm ki, Allah Taala hər birimizi qiyamətin dəhşətlərindən salamat saxlasın, qorusun. Aqulu qavli hada və astəğfirullah li və lekum fəstəğfiruhu innəhu huval gəfurur. الحمد لله رب العالمين ولا عدوان إلا على الظالمين وأشهد أن لا إله إلا الله ولي المتقين وأشهد أن محمدا رسول الله الأمين بعثه الله رحمة للعالمين صلى الله عليه وعلى آله وصحبه وذريته أجمعين إلى يوم الدين Mühterem kardeşler, o günün, o dəhşətli günün halı haqqında, insanların haqqı, halı haqqında bəziləri keçdi və xüsusən də günahkarların halı haqqında, onlardan həmçinin o kəslər ki, yəni torpaq haqqında zülmə yol verirlər, əraziləri qəsb edirlər. Peyğəmbər sallallahu aleyhi və səlləm onlar haqqında buyurur ki, Mən əxədə şibran minəl ardi zulmən fə innəhu yutavviquhu yəvməl qiyaməti min səbi əradin. Əgər bir kimsə, yəni haqsızlıqla yerin bir qarışını götürərsə, qiyamət günü onun 7 qatı, yəni yerin 7 qatı o insanın boynuna dolanar. Əbu Ya'lədən Səhəsən isnadla gələn rəvayətdə buyurur ki, Mən əxədə min tariqil muslimine şibran, cəə yəvməl qiyaməti yəhmiluhu min səbi əradin. Əgər bir kimsə müsəlmanların yolundan bir qarış zəbt edərsə, qiyamət günü o bir qarışın 7 qatı, 7 qatı qiyamət günü onun boynuna dolanar, onun daşlığı halda gələr. Və yalandan and içən haqqında, yenə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Fələfətun, lə yükəllimuhumullahu yəvməl qiyamə və lə yanzuru iləyhim. Yəni, üç kimsə vardır ki, Allah-u Teala qiyamət günü onları danışırmaz, onlara baxmaz. Və onlardan birincisi, Rəculun hələfə alə silətin ləqəd uğdiyə bihə əkfər mimmə ata və huvə kəzib. Yəni, yalandan and içir ki, yəni bu mal mənə filan qiymətə oturub. Amma yalandan and içir, özü də bilir. Və rəculun hələfə alə yəminin kəzibətin bə'dəl əsri və huvə vəqtə suudil əməl yəqtatiyə bihə mələ rəculun muslim. Və ikinci o kimsədir ki, yalandan and içir əsirdən sonra. Əsirdən sonra bunun vurğulanmasının hikməti də odur ki, əsirdən sonra əməllərin qəbul olunma vaxtıdır.
əsirdən sonra yalanla and içərsə, müsəlmanın malını qopartmaq üçün, onun əlindən almaq üçün, yəni Allah Taala onu danışdırmaz, ona baxmaz. Və üçüncü o kimsədir ki, özündə olan artıq suyu ehtiyacı olan bir kimsəyə verməz və Allah Taala qiyamət günü deyər ki, "Əl-yevmə əmnəuka fəddi" və mən də bu gün öz lütfümü sənə, öz lütfümdən səni məhrum edirəm. Necə ki, sən öz əlinlə qazanmadığın bir şeydən onu məhrum etdiyin kimi. Və həmçinin dilənçilər haqqında o kəslər ki, ehtiyacı olmadan haqsız yerə dilənirlər, başqalarından mal istəyirlər, onların hal necə olacaqdır? Peyğəmbər sallallahu aleyhi ve sellem onlar haqqında buyurur: "Mə yəzəlur raculu yəsəlun nəsə hətta yətiyə yəvməl qiyaməti və leysə fi vəcihi musətu ləhmin." Yəni bir insan o qədər dilənçilik etməkdə, istəməkdə davam edər ki, qiyamət günü gəldiyi zaman onun üzündə ətdən parça qalmaz. Və qiyamət günü təkəbbürlü insanların halına gəldikdə, o kimsələr ki, özlərini başqalarından üstün sayırdılar. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, "Yuhşarul mütəkəbbirunə yəvməl qiyaməti əmsələzzar." Qiyamət günü təkəbbürlü insanlar, qarışqalar, xırda qarışqalar mislində həşr olunacaqlar. Onların etdiyi əməllərin növünə uyğun cəza olaraq, yəni Allah təala heç kimə zülm eləmir, onların etdiyi əməllərin növünə uyğun cəza olaraq, necə ki, dünyada şirdilər və qiyamət günü xırda qarışqalar mislində həşr olunacaqlar. Amma surəti isə insan surətində olacaqlar və onları hər tərəfdən zəlillik bürüyəcək və onları cəhənnəmdə bir zindana salacaqlar və zindanın da adı Bolis. Bolis adında zindana salacaqlar. Ta'alun nar yusqawna min usarati ahlin nar tinatul khabal və hər tərəfdən onları od bürüyəcəkdir və onlara cəhənnəm əhlinin irinli axıntıları içiriləcəkdir. Və o kimsə ki, müsibət baş verdiyi zaman vahşivən qoparır, qışqırır, onun halı haqqında. Yenə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, "Ən-nə'ihatu izə ləm tətub qablə məutihə, tuqamu yəvməl qiyaməti və aleyhə sirbalun, səubun davil min qatran, məddətun səvdə ləzcə və dir'un min cərab." Əgər o qadın, yəni kişiyə də aiddir, xüsusilə bunu edən qadınlar çox etdiklərinə görə, vahşivən qoparanlar, saçını yolanlar, üzünü vuranlar, sinəsini cıranlar, əgər onlar ölməzdən əvvəl tövbə etməzlərsə, qiyamət günü qalxdıqları zaman onların üzərində qətrandan uzun bir paltar olar, yəni yapışqan qara maddədir və həmçinin qoturdan da bir paltar ona geyidirlər və həmçinin şöhrət paltarı geyinən haqqında o kimsə ki, barmaqla onu göstərsinlər deyə paltar geyir, yəni şöhrət paltarına aiddir, cəzb edici paltar, həddindən artıq bahalı və yaxud da həddindən artıq cındır vəziyyətində olan paltar da bura aid ola bilər. O insanın halı haqqında Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: "Mən ləbisə səubə şöhrətin, əlbəsəhullahu yəvməl qiyaməti səubən misləhu." Əgər bir kimsə şöhrət paltarı geyərsə, qıraqdan tanınsın deyə şöhrət paltarı geyərsə, Allah Teala onun mislində qiyamət günü ona geyindirər və sonra onu odla alovlandırar. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: "Sələfətun la yukəllimuhumullahu yevməl qiyamə. Əl-mənnən əlləzi la yu'ti şeyən illə mənnə." Yəni üç kimsə vardır ki, yəni Allah Teala qiyamət günü onları danışdırmaz. Yəni onlardan birincisi mənnandır. Yəni verdiyi hər bir şeyi başa qaxan. İkincisi and içərək yalan, facir and içərək malını satan kimsədir və üçüncü isə izarını, paltarını topuqdan aşağı sallayan, düşürən kimsədir. Fələfətun lə yükəllimuhumullah yəvməl qiyaməti və lə yanzuru iləyhim və lə yüzəkkihim və ləhum əzəbun əlim. Başqa rəvayətdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, üç kimsə vardır ki, qiyamət günü Allah Teala onları danışdırmaz, onlara baxmaz və onları təmizə çıxarmaz və onlar üçün ağrıdıcı əzab vardır. Peyğəmbər sallallahu aleyhi və səlləm bunu üç dəfə təkrarladığı zaman Əbu Zər radiyallahu anhu deyir ki, onlar uduzdular və ziyana uğradılar. Kimdir onlar ey Allahın elçisi? Qalə əl-musbil. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, paltarını topuqdan aşağı düşürən ikinci mənnandır, yəni verdiyi hər bir şey başa daxandır. Vəl munfiqu silətəhu bil halifil kəzib, yalan andla malını satandır. Və bugün də satıcılar içərisində yalan and içənlər nə qədər çoxdur.
Və həmçinin bir kimsə paltarını aşağı düşürərsə, o da həmçinin bu hədəyə, topuğundan aşağı düşürərsə, o da bu hədəyə layiqdir. Allah Teala qiyamət günü ona baxmaz. Və həmçinin şəkil çəkənlər, surət olan, ruhu olan şeylərin şəklini çəkənlərin halı barəsində Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: "Mən savvara surətə fid-dunya kullifa yawmal qiyamati an yanfuha fiha ruh və leysa binafiq." Əgər bir kimsə bir şəkil çəkərsə, qiyamət günü o mükəlləf olacaqdır ki, ona ruh verilsin. O da bunu edən deyildir. Ona gücü çatmayacaq. Onunla ona əzab veriləcəkdir. Ona görə qiyamət günü şiddətli əzaba düşər olanlardan biri də şəkil çəkənlərdir. Və qiyamət günü insanlar içərisində ən şərri, ən pisi haqqında Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: "Şərrun nəsi indallahi mənzilətən yevməl qiyamə mən tərəkəhun nəsu ittiqa əşşərrihi." İnsanlar içərisində dərəcə baxımından ən pisi, ən şərri o kimsədir ki, onun pisliyinə görə, şərrinə görə insanlar ondan qaçır, uzaqlaşır. Yəni, əxlaqsızlığına görə insanlar ona tab gətirə bilmir, dözə bilmirlər. Və o kimsə ən şər kimsədir. Və həmçinin başqa bir hədisə Peyğəmbər s.ə.v. buyurur: "İnnə min əşərrin nəsi əndəllahi yəvməl qiyamə əl-racul yufdi ilə imraatihi və tufdi iləy thümmə yənşuru sirrahə." Qiyamət günü Allah qatında ən şər insanlardan biri də arvadı ilə özü arasında olan sirləri yayan kimsədir. Başqa bir hədisdə yenə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Təcrü min şərrin nəs yevməl qiyamət indallahi zəl vəcəhəyni. Əlləzi yəti həulə bi vəcəhə həulə bi vəcəh." Qiyamət günü Allah qatında ən şər insanlardan biri də filan kəsin yanına bir üzlə gəlir, başqasının yanına başqa üzlə gələn kimsədir. Yəni aldadaraq onlarda olan sirləri əldə etmək istəyir. Amma o kimsə ki, onların arasını düzəltmək üçün, islah etmək üçün onlar arasında gəzir, buna yəni bu təhdidin aidiyyəti yoxdur. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Mən təhəlləmə bi hulmin ləm yərahu, kullifə ən yaqidə beynə şəarətəyni və lən yəfəl." Əgər bir kimsə görmədiyi yuxunu özündən yuxu qondararaq danışarsa, ona iki saçın arasını birləşdirməyi, bağlamağı buyurulacaqdır, mükəlləf olacaqdır. O da bunu bacaran deyildir. Başqa hədisdə buyurur: "Və mən istəmə ilə hədisi qavmin və hum ləhu kərihun əv yəfirrunə minhu subbə fi udunihə əl-ənuq və huvə rəsatun mudab yəvməl qiyamə." Əgər bir insan xoşlamadığı bir kimsələrin, insanlar xoşlamırlar ki, onu o qulaq assın, xoşlamadığı halda bir cəmaatın, dəstənin, insanların söhbətinə qulaq asarsa, qiyamət günü onun qulağına əridilmiş quruşun tökülər. Həqiqətən o gün dəhşətli gündür və Allah Teala o günü bizdən müxtəlif nemətlər haqqında soruşacaqdır və hətta nemətlər içərisində birinci soruşulan nemət ən yuqalə ləhu, ona deyiləcəkdir ki, ələm nusihələkə cismək, sənin bədənini sağlam etmədikmi və səni sərin su ilə doyurmadıkmı, sənə sərin su vermədikmi? Əgər deyir Allah Teala qiyamət günü sərin su haqqında bizdən soruşacaqsa, onda hal necə olacaqdır? Əgər bizim keçirdiyimiz məclislər Allahı zikr etmədən, Allahı anmadan qiyamət günü bizim üçün bir peşmançılıq və həsrət olacaqsa, əgər haramla keçirdiyimiz məclislər, boş oyunlarla keçirdiyimiz məclislərin halı necə olacaqdır? Hətta Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki: "Mən təfələti cəhəl qibləti cəə yəvməl qiyaməti və təfluhu beynə ayni." Əgər bir insan qiblə tərəfə tüpürərsə, qiyamət günü onun tüpürcəyi gözlərinin iki gözünün arasında olduğu halda gələcəkdir. Yəni qiyamət günü insanların sinifləri çox olacaqdır, böyük və kiçik günahlar baxımından siniflərə bölünəcəklər. Və həmçinin qiyamət günü o təkəbbürlü insanlar, kafirlər, hansı ki onlar müsəlmanlara, günahsız müsəlmanlara, yəni qan uddururlar, onlara əzab verirlər, sözsüz ki, onların qiyamət günü pis aqibət onları gözləyir. Hətta Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki: "Yaxrucu unuqun yevməl qiyamət minən nar, yəqul uqqiltu bi kulli cəbbərin anid." Qiyamət günü cəhənnəmdən bir boyun, boğaz çıxacaqdır və deyəcəkdir ki, mən hər bir azğın, inadkar, təkəbbürlü insan üçün müvəkkələm. Və bunları eşidəndən sonra onların bir çox, kafirlərin bir çox şeyləri əllərinə keçirməsi bizi məhzun etməsin. Yəni onlar dünyada nə qədər əylənsələr də dünya qısadır. Sonra isə xoş aqibət müsəlmanlar, möminlər üçündür. Allah Teala-dan istəyirəm ki, Allah Teala
onları, kafirləri şiddətli yaxalasın və əzab qamçısını onlara yağdırsın. Subhana rabbika rabbil izzati amma yasifun və salamun aləl mürsəlin və elhamdülillahi rabbil aləmin. Hatim salam. Allahu ekber.